Alo, Nüşü. Alo, et var. Bu eti sesinden mi? Güngül var ya, nasıl soyuq olub. Canlara değen oğlan göze geldi de. Gəlin bank alayım da çürüyü bir de ayağı suya koyayım. Yen gəlirəm gözlə. Ay, yaxşı görə hara gəlirsən bu, Nüşə yiyecek de. Sən o uzaq qohum, yaxın qonşu temasını çox ciddi almayı. İnanmıram Nüşü mənim kimi bank eləyə bilsin. Sən qeyri-adi necə bank edirsin ki ben? Bir gün Nüşabə evdə olmayanda çağır, gəlin bank eləyim. Belə çıxır onu, mən yataqdan çıxmayayım da, ömrüm boyu yataqda qal. Yataqda? Kimlə? Südabə, yaxşısan? Nüşabədə? İncimə də Südabə, ad boyu basmaq istəyirəm. Mənim baxa, sən niyə mənim belə ciddi danışırsan? Sən nuş pəs mən belə qeydimə qalırsın. Etibarlı adına Südabə. mən səni başa düşürəm, yəni belə istədiyin vaxt gələ bilərsən, Nüşabən hiç vecib olma. Belə Nüşabə ağlasın səni, belə gözlüvü qaşıqlasın səni. Ad boyu bas, gəl.